Martın 21-i Azərbaycan xalqı Novruz bayramını qeyd edir. Novruz bayramı yazın gəlişini, torpağın oyanışının simvoludur. Öncə 4 çərşənbəmiz gəlir. Bu çərşənbələr yer çərşənbəsi, su çərşənbəsi, ot çərşənbəsi və torpaq çərşənbəsidir. Bundan sonra isə Novruz bayramı qeyd olunur. Novruz bayramında 7 cür təamlar hazırlanır və o təamların hər biri bir simvoldur. Qoğa günəşin simvoludur. Səməni isə təbiətin oyanışından xəbər verir. Və bu bayramda hər kəs öz yaxınlarını, qohumlarını, qonşularını ziyarət edir, yaşlılara ziyarətinə gedirlər və bir-birlərinə xoş münasibət, isti münasibət bəxş edirlər və bütün küsülülər bu bayramda barışır. Necə də gözəl bayramdır. Bu bayram uşaqların sevincini də yaddan çıxartmayıb. Bu bayramın simvolu olan kosa və keçəl insanları əyləndirirmiş, bayram sovqatı yığırmış, uşaqları güldürürmüş, sevindirirmiş. O gündən bu günümüzə qədər keçəl və kosanı Novruzda rol olaraq canlandıran insanlarımız olur. Şən və mehriban insanlardan seçilir bu insanlar. Əziz və dəyərli xalqımız, Bayramınız mübarək!